Azərbaycan cəmiyyətində salam. Arayik Arutsunyanın Moskvaya səfər eləməsi təbii ki, ictimaiyyətdə hiddət doğurur və hiddət sözü burada bəlkə də ən incə, ən zəyif sözlərdən biridir. Məs Arayik Arutsunyanın Moskvaya getməsi ilə bağlı olan xəbəri elə Rusiya-Erməni ittifaqının başçısı Ara Abramyan da təəssüflü və bu nöqtəyə nəzərdən belə düşünmək olar ki, əslində qalsa məs Rusiyanın sadəcə olaraq hətta iş kürəsə fəl adlandırılsa belə Arayik Arutsinyanın qəbul eləməsi küllü miqdarda suallar doğurur. Nəzərə almaq lazımdır ki, hələ bizim İskəndər M raketilə bağlı olan suallarımıza konkret cavablar hələ də ala bilməmişik. İkinci bir tərəfdən isə Arayik Arutsinyanın Moskvaya səfər. Bununla bağlı Rusiya səfirliyinə müraciət də ünvanlanıb və məhz bu müraciəti ünvanlayanlardan da bir qayda olaraq biz real intervyuda onların fikirlərini öyrənməyə çalışırıq. Beynaxar münasibətlərin araşdırılması mərkəzi ictimai birliyin rəhbəri Rufiz Qənovov real intervyuda qonağımızdır və Rufiz müəllim də bu istiqamətdə danışacaq. Rusmenəm hər vaxtınız gayr, xoş gəlir. Baş güldü Elqar məhəmməd. Hər vaxtınız xeyir. Haqiqətən də İskəndər Əmrakət ilə bağlı hələ suallara cavab almamışıq. Açığı qalıb ikinci bir tərəfdən ara ikin Moskvaya getməsi və özünü düzdür belə dırnaq arası işgizar səfər də adlanddırırlar, amma kimlərlə görüşür dəbərdə danışıb, hələ ki sual altında qalar. Amma biz belə addımların arxasında nə deyə bilər? Təşəkkür edirəm dəvət də, üçün İlqar müəllim, Real televiziyasına və ilkin olaraq biz bildirməliyik ki, bu ilk hal deyil, lakin indi vəziyyət dəyişib, əvvəlki vəziyyət deyil. Vaxtilə də biz vaxtaşırı görürdük ki, belə təxribatçı hərəkətlər olurdu, həm Ermənistan tərəfindən, həm Qondarma keçmiş Qondarma rejim tərəfindən və o vaxtlar Azərbaycanın əraziləri işğal altında idi. Amma bu gün isə vəziyyət dəyişib dedikdə, mən onun nəzərdə tuturam ki, artıq 44 günlük müharibə nəticəsində Vətən müharibəsində Azərbaycan öz ərazi bütövlüyünü təmin edib, işğala son qoyulub və ümumiyyətlə orada heç bir qondarma rejimdən də söhbət gedə bilməz. Məhz bu baxımdan bu gün elə bu günlərdə Arayək Arutyunyan adlı ə 1 əli qana bulaşmış terrorçu və eyni zamanda Gəncə Azərbaycanın Gəncəyə raket atılmasını birbaşa özlərinə götürən, orada kifayət qədər çox sayda uşaq, körpə, qoca, yəni bilmədən insanları deməli terrora məruz qoyan, eyni zamanda insanlıq əleyhinə deməli beynəlxalq cinayətdə suçlanan, eləcə də Azərbaycan Respublikasının Baş Prokurorluğu tərəfindən cinayət işi açılan və axtarışa verilən bir şəxsdən söhbət gedir ki, və belə bir şəxs necə olur ki, bu gün Azərbaycan ərazisindən istər fərqi yoxdur, şəxsi adını qoysunlar, istər başqa bir nəsə qoysunlar, necə olur ki, Rusiyaya gedə bilər və orada sərbəst şəkildə gəzə bilər. Məsələ bundadır ki, artıq biz bunu başa düşə bilərdik o zamanlar ki, əslində o vaxtda olmamalı idi. Çünki Azərbaycan ərazi bütövlüyünü bütün dünya tanıyıb, bütün beynəlxalq təşkilatlar tanıyıb. Xüsusilə də indiki vaxtda Rusiya prezidenti cənab Vladimir Putin özü də Azərbaycanın ərazi bütövlüyünü tanıyıb və bildirib ki bütün işğaldan azad olunmuş ərazilər Azərbaycan torpağı olub və Azərbaycan ərazisidir. Və onda sual yaranır ki, necə olur ki, bəs e, terrorçu, bu qədər cinayətlər törətmiş bir şəxs, keçmiş qondarma rejiminin e, rəhbəri adlandıran Arayq Artunyyan bu gün sərbəst şəkildə Rusiyaya buraxılır, hansısa bir yollarla, hansısa bir pasportla və Rusiyada hansısa bir bizə məlum olmayan bir formada, e, deməli, görüşlər keçirir və yaxud da biz bilmirik, orada nə ilə məşğuldur. Ona görə də məs bu baxımdan təbii idi ki biz Azərbaycan ictimaiyyətinin nümayəndələri olaraq burda söhbət ə, qeyri hökumət təşkilatlarının rəhbərləri, tanınmış jurnalistlər, televiziyaların rəhbərləri olaraq bir qrup ə, deməli müraciət etdik Rusiya səfirliyinə və ona görə ki Rusiya səfirliyi bizə bu məsələ ilə bağlı aydınlıq gətirsin ki necə ola bilər? Bax bu sual bizi çox düşündürür, maraqlandırır və eyni zamanda bizdə çox təəccüb və təəssüf doğurur və məsəhəmin o təəccüb və təəssüf məni yedirəm, bunlar hər hansı çox belə incə sözlərdir, mən başa düşürəm. Amma ə, mənə maraqlı gələn məqamlar nədir? Bəli, Arutsyan Fransa-ya getsəydi, yaxşı, Almaniya-ya getsəydi, harda harda-sa bunu başa düşməyə çalışardım. Amma məs Rusiya və Rusiya sülh məramlıları regionda, əla xüsusda Qarabağ nəzərdə tuturam, sülhün garantdlarıdır çünki burada hər şey qaydasında olmalıdır. Saadiş imzalanan bu sazişin müddəaları mütləq yerinə yetirilməlidir və məs garant olan bir ölkənin paytaxtına səfər eləməsi ikinci bir tərəfdən ümumiyyətlə son vaxtlar Rusiya kitabın informasiya vasitələrindən baxanda Azərbaycana qarşı olan ara sıra hücumlar, üçüncü bir məqam Erməni lobisinin son zamanlar Rusiyada da yenidən çox belə aktiv özünü göstərməsi, dördüncü bir qayda olaraq Ermənistandakı Seçkiləri də mən yaddan çıxarmaq istəmirəm. Hansı real namizədlərin Moskvaya səfəri, yerindən qayıtması, sanc yollarının hər birini rəsmi maska dişinə vurur, yoxlayır, təzə geri qaytarır. Bütün bunların fonunda Arayik Arutsunyanın konkret olaraq Moskva səfəri eyni zamanda Ermənistanda keçirilə keçiriləcək seçkilərlə bağlı ola bilərmi? Hətta mən niyə görə deyirəm, bəlkə də bu Arayığın özünə orda müəyyən namizəd kimi görürlər və sadəcə olaraq səssizcə Qarabağdan onu çıxartmaq ki, burdakı müəyyən problemlər öz həllini tapsın və Ermənistanə istiqamətləndirmək. Burada bir çox məqamlara toxundunuz İlgar mə'əm. Əslində bəli, siz tam haqlısınız ki, bu gün necə ola bilər ki, Rusiyanın sülh məramlı kontingenti Azərbaycandadır və birgə saziş var Rusiya, hmm. Azərbaycan və Ermənistan arasında və bu sazişin müddəalarında birbaşa göstərilir ki, yəni Ermənistan tərəfi hər hansı bir təxribatçı hərəkətlərə yol verməməlidir. Eləcə də Rusiya sülh məramlıları, burada Türkiyə kontingenti də var, hətta monitoring mərkəzi, hmm. birgə monitoring mərkəzi var və bu monitoring mərkəzi əgər varsa və sülh məramlılar varsa necə olur ki, arayx kimi bir deməli

də 50-61 şəxs ə, deməli günahlandırılan terrorçu ə, bu günləri Azərbaycan ərazisində hansısa bir yolla Rusiyaya gedə bilər. Və bu birinci sual əlbəttə ki, bizi çox düşündürür və hətta hiddət, hiddətləndirir bizi. Çünki əslində Rusiya ilə Azərbaycan arasında dövlətlər arası saziş var və bu dövlətlər arası sazişə görə ə, deməli ə, hər iki dövlət üzərinə götürüb ki, axtarışda olan ə, deməli haqqında cinayət qaldırılmış şəxs təhri verilsin dərhal. Yəni biz Rusiyaya Rusiyada bizə. Biz indi gözləyirik ki, Rusiya ə, bu addımı atsın. Yəni ki, çünki Azərbaycanın Rusiya həmişə qonşusu olub və belə dəyək ki biz müstəqil dövlətlər birliyində birgə təmsil olunuruq. Eyni zamanda hər iki ölkənin dövlət rəhbərləri səviyyəsində münasibətlər normaldır. İki ölkə arasında hər tərəfli münasibətlər var. Həm hüquqi sahədə, həm ticarət sahəsində, iqtisadi sahədə, digər sahələrdə. Və bütün bunlar mövcud olduğu halda Hansısa bir təxribatçılar, yenə də Erməni press dairələri, Rusiyanın özündə bunu törədənlər, necə ola bilər ki, yaxşı, prezident bu mövqeydədirsə, ölkənin mövqeyi budursa, onda Araykin bu gün elə təhvil verilməsi çox asandır. Yəni Azərbaycana. Yəni bu təhfil verilməlidir. Onun siz qeyd etdiyiniz kimi mən düşünmürəm ki, hər hansı bir formada Ermənistanda gəlib seçkiyə qoşulsun, iştirak edəsin. Yadınızdadırsa İlqar müəllim, bir müddət öncə artıq Arayiq Arutyunyan özü açıqlama vermişdi ki, o siyasətdən gedəcək. Müvəqqəti olaraq burada hələ ki, deməli, gözləyir, nə isə bilmirik ki, biz nəyi gözləyirik. Yəni tamamilə siyasətdən gedəcəyini və bir dəfəlik də fəlik, bir də siyasətdə qalmayacağını bildirmişdi. Təbii ki, Ki, o siyasətdə qalsa da, qalmasa da Azərbaycan qanunları, Azərbaycan konstitusiyası qarşısında cavab verəcək. Çünki bu, e, e, demək ki, terrorçu artıq üzərinə götürüb ki, Gəncəyə atılan həmin o raketlərin hə. o insanlar ki, tələf olub bu qədər, e, bu raketlərin atılmasını göstəriş verən Düzü. bu insan e, özü, əgər insan demək mümkünsə, əlbəttə ki, bu insanlığa tamamilə xas olmayan bir şeydir, terrorçudur. Yəni ə bu baxımdan biz bilirik ki, əlbəttə ki, bunların arxasında Ermənistan durub, Ermənistan və bu göstərişləri verir. Və ona görə də mən düşünmürəm ki, onun hər hansı bir seçkilərə qatılması, bu gün əgər Paşinyan özü üçün də çox gərgin bir orda vəziyyətdir. Demək, keçmiş Dağlıq Qarabağda məhz bu vəziyyətin yaranması həmin qondarma rejiminin rəhbəri kimi Araykin sayəsində olub və bu günləri minlərlə deməli erməni əsgərləri Onların sayəsində gəlib orada e, deməli öldülər. Onların nə işi vardı burada? Demək, bunların hər hansı bir formada gedib Ermənistanda bu gün seçkiyə qoşulmaq şansları da, imkanları da yoxdur. O ən yaxşı halda bu gün harasa qaçmağı düşünə bilər, amma hara qaçsa da, yəni e, Azərbaycanın istənilən ölkə ilə e, deməli e, beynəlxalq interpol var və mü müəyyən müqabilətlər, sazişlər var ölkələr arası o tutulub Azərbaycanə təhvil gec-tez veriləcək və ya xo də Azərbaycan onu həbs, özü həbs eləyəcək. Məs bu baxımdan da mən düşünmürəm o seçki ilə əlaqəsini, amma yenə də bu təxribat, yenə də müəyyən erməlpərs dairələrin məs indiki məqamda kommunikasiyaların əçilməsi, bunların yolların çəkilməsi, əlaqələrin bərpa edilməsi dövründə məs yenə də həmin o təxribatçı hərəkətlər işə düşüb. Hmm. Və ona görə də biz düşünürük ki, məs İskəndər M siz verilişin əvəlində qeyd etdiniz, ə, raketini biz hələ cavab ala bilmədik ki, hmm. ə, bu günləri ə, necə ola bilər ki, bu raket qadağan olunub, bütün dünyada heç bir yerə verilə bilməz, amma bu atılıb və faktiki olaraq Bakı şəhərində də bu nümayiş olunur. Ə, bizim ə, demək parkımızda və yenə parkımıza. Ona görə də məhz bu baxımdan da biz bu cavabı almamış növbəti bir təxribat bu gün qeyd etdiyini kimi etdiyiniz kimi Rusiyanın telekanallarında biz bu gün Azərbaycana qarşı e, müxtəlif formalarda da olsa ha. həmin o e, ikili standartı görürük. Həmin o ailə seçkiliyi görürük ki, bir tərəfli e, qaydada Ermənistan dəstəklənir. Yenə də qərəz olur. Biz indi bunu demirik ki, Rusiyanın bu dövlət siyasətidir və yaxud da Rusiyanın e, rəsmi mövqeyidir. Biz bunu demirik. Biz ona görə müraciət eləmişik ki, Rusiya səfirliyinə, ölkəmizdəki Rusiya səfirliyinə ki, Rusiya səfirliyi bu məsellərə aydınlıq gətirsin. Əgər bizim ölkəmizdə sən sülhməramlı kontingentini yerləşdirmisənsə və sülhə cavab verirsənsə, sülhü təmin edirsənsə və Azərbaycanın ərazi bütövlüyü təmin olunubsa və Azərbaycanın ərazi bütövlüyü çərçivəsində bu tədbirlər həyata keçirilirsə, onda bu nədir? Onda Araykan ora Moskvaya səfəri nədir və necə olur ki, siz buna imkan verirsiniz? Hansı pasportla Araykan Artunyan ora gedir. Əgər onda Ermənistan pasportu varsa, onda keçsin Ermənistanda yaşasın. Əgər hə. Azərbaycan ərazisindəsə, Azərbaycan pasportunu almalıdır, Azərbaycanın şəxsiyyət vəsiqəsini almalıdır və ondan sonra o hər hansı bir yerə gedib-getməmək məsələsini Azərbaycan müəyyən eləyə bilər. Birinci gəlsin, Azərbaycan qanunları, Azərbaycan konstitusiyası qarşısında cavab versin törətdikləri e, cinayətlərə görə, Hı -hı. terrorlara görə, ondan sonra bu məsələyə baxılsın. Yəni bu mümkün şey deyil. O baxımdan da Azərbaycan ictimaiyyəti olaraq biz e, hiddətlənmişik və təbii ki, Rusiya səfirliyindən bir cavab gözləyirik. Və ümid edirik ki, bu cavab ala bilərsiz. Biz ümid edirik, biz istənilən halda bu müraciətimizi etmişiksə, Hı -hı. düşünürük ki, Rusiya səfirliyi də bu müraciətə cavab verməlidir və təbii ki, bu müraciətə cavab verilməzsə, biz bundan sonra görüş tələb eləyə bilərik, Hı -hı. görüş istəyə bilərik və digər biz addımları düşünəcəyik. Çünki mənə belə gəlir ki, əgər diplomatik qaydada Ə, Rusiya səfirliyi bu məsələyə cavab verməsə, açıqlama verməsə, ə, təbii ki, bu bir daha müəyyən bir şübhələr yaradacaq bizdə. Minnətdaram Rusman. Çox sağ ol. Təşəkkür edirəm. Sağ olun. olun. Beynəlxalq münasibətlərin araşdırılması mərkəzi İctimai Birliyinin rəhbəri Rufiz Qonaqov bu gün Real intervyuda idi və məs Rufiz müəllimlə Arayq Arutsunyanın Moskvaya dırnaq arası şəxsi səfəri barəsə danışırdıq. Bəli, bilmirəm Moskvalı bundan sonra nələr baş verəcək? 1. yadan çıxartmaq İskəndər M, 2. Alay Karusunyan 3. Ha burda da onların bir məsələ var ki, Allah üçüncüdən saxlasın. Görək üçüncü dəfə nə olacaq, amma hər bir halda mən tamaminam. Azərbaycan 3-ə, 4-ə, 5-ə, 6-ya istənilən təxribata hazırdır və hələ bunun sonrasını biz özümüzə çox yaxşı cavabla verə bilərik. Salamat qalın. Əsas oldu.